Mən İvadov İlham Mürüvvətoğlu, SSR və Azərbaycan Jurnalistlər Birliyinin üzvü, Qızıl Qalam mükafatı laureat. Mən bu günləri Lirik Rəyan İcra Hakimiyyəti aparatında davam edən rüşvət və korrupsiya hərəkətləri haqqında məlumat vermək istəyirəm. Bildirmək istəyirəm ki, ölkəmizin prezidenti Cənab İlham Əliyev dəfərlə demişdir ki, rüşvət və korrupsiya sıfır enməlidir. Çox əfsuslar olsun ki, ölkədə bir sıra məmurlar, dövlət içində olan adamlar Cənab Prezidentin bu göstərişlərinə əməl etmirlər. Mən və bizim məsul olduğumuz ailə uzun illər Heydər Əliyev siyasətinin bunu apardığı kursunun layiqli davamçısı olub və belə olaraq da qalmışıq. Bu faktı mən niyə göz önünə gətirmək istəyirəm? İlk öncə ona görə ki, Heydər Əliyev cənabları təkcə Azərbaycan üçün deyil, bütün Türk dünyası üçün önəmli bir şəxsiyyətdir. Daha dəqiq desək, Türk dünyasının siyasi fatihi. Və belə bir şəxsiyyətin oğlunun apardığı siyasətə xəyanət etmək heç bir Azərbaycanlıya yaraşan məsələ deyil. Və cənab prezident dəfərlə çıxışlarında dediyim kimi yeni adamları vəzifəyə təyin edərkən bu barədə onlara göstəriş verir və açıq-aşkar deyir ki, bu ölkədə xalqın, vətənin, Azərbaycanlıların mən bir nömrəli xidmətçiyəm. Bəs belə olan təqdirdə nə üçün dövlət məmurları ölkə prezidentinin tapşırıqlarına əməl etmirlər? Məsələn, Lirik Rəyan İcra Hakimiyyətində baş verən son vaxtlar rüşvət və korrupsiya olayları ölkə mətbuatını, ölkə siyasətini, ölkə ictimaiyyətini silkələyib və ayağa qaldırıb. Nədəndir ki, bu proseslər ölkə prezidenti Cənab İlham Əliyevə çatmır? Lirik Rəyan İcra Hakimiyyəti aparatının məsul işçisi Oran kəndi üzrə ərazi icra nümayəndəsinin mavinindən rüşvət və korrupsiya tələb edir. Hətta bu məsələ önündə açıq aşkar Oran kəndi üzrə ərazi icra nümayəndəsi Vaqif Cənnətova deyir ki, icra başçısının qırığınıdır. Mən arzu edirəm ki, həmin o video kaset mənim çıxışımla bərabər efirə verilsin. Hər vaxt istəyirəm. Sabah yapım konferansı da saat 11'in yaşında mədəniyyətdə görüşmək istəyirəm. Bilirəm, deyiblər, niyə gəlmirəm ki? O məsələyim də sabah gəl, həll edəcəm. Onun imkanı, müəllim, o məsələyim çox. Bilmirəm, girərsən, cəhəl müəllimə deyərsən, mənə ne deyirsən, sən bilirsən mənə. Gələrsən, görüşərsən, deyərsən, mənə imkanım yoxdur. Mənə imkanım yoxdur, deyəməlim. Sabah xeyir. Sabah xeyir. Nəsəlçin? Sağ ol məlim, Allah köməyin olsun. Sən o mükafatını hər dəfə bütün o şeyini həll edəmirsən ki, yox, sizə gələ basacaqsın. Gətirə zəhli məlimə, mənə... Hə? Nə mükafat məlim? Mükafat yazılır da, 100 manat keçən dəfə gələ basın qavşırır. Bu da məndə imkan yoxdur, məlim. Otsa da almışam. Şin oğlu, gətir verəcəyəm, mən başın ağrıyor, basın qavşırır, mənə vermirsən ki. Nə bilim, vallahi, indi otsa da almışam, gəlim çatdıra bilsəm, gətir verəcəyəm. Yox, sabah gətər verəcəyəm, bilmirəm. Yox, sabah mən gələ bilmərəm, axı, otsa da daşıram, otum var, yox. Həll edəcəyəm, şin oğlu, yaxşı. Allah. Dəli Əlif, ana məllim. Salam, ne edirsin? Sağ olun məllim, Allah köməkdə olsun. Nə var, nə yaxşı, sənə təhəllə. Allah, şükür Allah. Oğuz, o şey həll edən günlərində basın qərbənizdir, yalısı verir. Nəyə? Mükafat pasınaq, mükafatı. Mükafat versin, canım məllim, odun pulunu yiyə bilir, onda mənim yerim olan pulu versin. O sənlə Şahbaz arasında, onun bura adəti yoxdur. Necə? Həll edən işi gömlər. Siz niyə onu demirsiniz ki, odunu gətirək ora? Necə? Sən niyə demirsiniz ki, odunu gətirək, 300 manatı niyə yiyir axı, tək-təkmə? Bağır,
Özünü yiyir, yaz yine gelip yoklasına cevap versin. Ben niye yok? Ben sana basını tavsiye ederim diyorum. Diyorum mükafatı masasını el ile gönder, özüm ben de hallelemiyorum hadi, yok. Ha, hallelemeye desen, tabi basını tavsiye ederim. Birinci gün gelip desen elde yok. Ha, gelip yok, problem yok. Ha, yok. Ve sonda bir neçe zanc olur ve sonda kaydıp oran arası üzrə icranın məndəsinə deyir ki, əgər sən tələb olunan pul verməsən, gəl birinci gün ərzəni yaz. Bu açıq, aşkar və konkret şəkildə deyilir. Və məsələ ilə bağlı mən ötən çıxılanda demişəm, Leriş rayon prokuroru Bəhruz İbrahimov çox obyektiv mövqe tutmuş və həm məsələni araşdırıb Respublika prokurorluğuna göndərmişdir. Və Respublika prokurorluğu məsələni bir daha dəqiqləşdirmək üçün Ədliyyə Nazirliyinə müraciət etmiş və Azərbaycan Respublikası Ədliyyə Nazirliyinin Məhkəmə Ekspertiza Mərkəzinin 29 aprel 2019-cu il tarixli 2066/8482 sayılı rəyində də çox açıq şəkildə göstərilir ki, bu səs yazıları adları gələn şəxslərə mənsubdur. Və belə olan təqdirdə nə üçün cinayət işi başlanmır? Və Ədliyyə Nazirliyində bu sənədlər qeydiyyatdan keçdikdən sonra, səs yazı nümunələri təsdiqləndikdən sonra Azərbaycan Respublikasının baş prokuroru yanında korrupsiyaya qarşı mübarizə idarəsində göndərilib. Və Azərbaycan Respublikasının baş prokuroru yanında korrupsiyaya qarşı mübarizə baş idarəsinin rəisi Kamran Aliyev də həmin məsələni sözü gedən idarənin prokuroru Rüstəm Şükürovun icraatına verilib. Lakin bu gün 80 minlik Leriş cəmaatı tələb edir, istəyir və onların arzusudur. Niyə bu cinayət işi həyata keçmir? Niyə bu cinayət işi çözülmür? Hər cinayət işi başlanmayıbsa Leriş ictimaiyyətinə məlumat versin. Başlanırsa nə hərəkət yoxdur? Bəs belə olan təqdirdə bütün bu faktlar o demək deyil ki, bu adamlar ölkə prezidentinə xəyanət edir. Biz elə dünənləri Respublika prokurorunun çox kəskin, iradəli addımlarının nəticəsi olan Neftçilər rayonuna yeni bir gənci icra başçı təyin etməsi və eyni zamanda digər bir İsmaili rayonuna da yəni orta yaşlı nəslinin nümayəndəsini icra başçı təyin edir. Və bu faktlardan görünür ki, ölkə prezidenti şəffaflıq, açıqlıq tələb edir. Bəs ona kim kömək etməlidir? Mən, siz və digər şəxslər. Görünür ki, biz prezidentin ətrafında real birləşmirik. Və mən bir jurnalist olaraq, Azərbaycan Jurnalistlər Birliyinin üzvü, SSRİ Jurnalistlər İttifaqının üzvü olaraq belə hesab edirəm ki, ölkə prezidentinə Prezident administrasiyasında məlumat verilmir. Əgər məlumat verilsəydi, bu məsələlər haqqında o real və vaxtında ölçü götürərdi. Mən şəxsən heç bir məhkəmə situasiyasından qorxmayaraq və bu tribunadan Azərbaycan ictimaiyyətinə üzümü tutub deyirəm ki, şəxsən mənim bir jurnalist fikrimdir, jurnalist ideyamdır, ölkə prezidentinin əhaliyə uzanan əlini, əhaliyə uzanan kömək əlini havada saxlayan Azərbaycan Respublikası Prezidentinin köməkçi Ərazi Təşkilat Şöbəsinin müdürü Zeynal Nağdaliyevdir. Bu birincisi. İkincisi, Azərbaycan Respublikası Prezidenti Administrasiyasında vətəndaşların müraciətlərlə iş şöbəsinin müdürü Süleyman İsmailov. Mən bu faktları digər efirlərdə də vermək niyyətindəyəm və Onlar icra başçılarının mənafini qorumaq məqsədi ilə ölkə prezidentinə yanlış məlumat verirlər və mən bu dediklərimin arxasında da dururam. Və istənilən qədər də əlimdə faktlar var. Və bütün bu faktların yenə də başında dayanan, yəni ön cərgəsində dayanan ondan ibarətdir ki, bəs necə olur ki, Leriş rayon icra hakimiyyəti aparatında rüşvət və korrupsiya ilə əlaqədar məsələ qaldırılır, Respublika prokurorluğunda məsələ araşdırılır, korrupsiya qarşı mübarizə idarəsində göndərilir
və Azərbaycan Respublikasının Ədliyyə Nazirliyində səs yazıları qeydə alınır və həmin səs yazılarının aidiyyəti, yəni söz gələn şəxslərə mənsub olduğu göstərilir. Yenə də sual olunur, bəs nə cinayət işi başlanmır? Mən bu dəqiqə ölkə elə bir vəziyyətdədir ki, yəni bizim ölkəmizin prezidenti cənab İlham Əliyevin humanistliyindən, onun insanlığından istifadə edərək yanlış addımlar atanlar, yanlış meyilləri aratanlar çoxdur. Və bu 10 milyonluq Azərbaycan vətəndaşı, Azərbaycan ziyalıları ölkə prezidentinə vaxtında sözlərini çatdıra bilmirlər. Bəs indi sual olunur. Əcəl ölkənin prezidenti cənab İlham Əliyev icra başçılarına bu qədər böyük səlahiyyətlər verirsə, bu demək deyil ki, onlar insanlara qarşı həqarətlə yanaşmalıdırlar. İnsanlara, vətəndaşlara, ziyanlara qarşı amansız addımlar atmalıdırlar. Kimdən xoşları gəlmirsə, ona bir bədnam fikir yapışdırırlar, bədnam bir ləkə atırlar və vətəndaşların da elə bir cürəti, elə bir vaxtları, elə bir maddi imkanları yoxdur ki, Azərbaycan Respublikasının prezidentinə və Azərbaycan Respublikanın birinci vitse prezidenti Mehriban xanım Əliyevə sözlərini çatdırsınlar. Bircə yeganə qalır ölkə mətbuatı vasitəsilə, kütləvi informasiya vasitələri ilə ölkə prezidentinə sözümüzü çatdıraq. Bəli, mən bu günləri üzümü tuturam ölkənin prezidentinə, ölkənin birinci vitse prezidenti Mehriban xanım Əliyevəyə, Leriş rayonunda baş verən rüşvət və korrupsiya hərəkətlərinə son qoyulsun. Bu rüşvət və korrupsiya hərəkətlərinə son qoyulmazsa, 80 minlik Lerişlinin ölkənin ali dövlət orqanlarına olan inamı, olan etibarı itmiş olacaq. Mən bunu heç bir məsələdən qorxmadan, çəkinmədən deyirəm. Mən Azərbaycan Respublikasının prezidenti yanında Dövlət İdarəçilik Akademiyasını qurtarmışam və ölkəmizin prezidentinə sadiqəm və ölkəmizin apardığı siyasi kursa hazıram, onun davamçısıyam. Amma istəyərdim ki, ölkədə baş verən rüşvət və korrupsiya hərəkətlərinə son qoysun. Mən də ölkə prezidentinin çağırışına səs verirəm və ona kömək etmək istəyirəm. Bu günləri, bu mətbuat tribunasından dediklərim də bunlardır. Məqsədim də bunlardır ki, biz ölkə prezidentinə kömək edək. Sağ olun, diqqətinizə görə minnətdarlıq edirəm.